çıxmaz deyicilər. Biz indi elə yeri gedirik ki, oranı mələklər əxatəyə alır. Haradır ki saat nora? Oran elm məclisidir. Hə? Bəs kim orada elm öyrədəcək? Kim dərs deyəcək? Şeyh İsa. Mən də gedeyim. Gəl, gedeyim. Пророк, саллаллаху алейхи вассалям, говорит, естественно, хадиту имама Аль-Бухари передается цепочка передатчиков, передает Абу Абдаррахмана Сулами, рахимахулла, табиъи, от Усмана, ради Аллаху, ученик Усмана, Абу Абдаррахмана Сулами, передает этот хадит от посланника Аллаха, саллаллаху алейхи вассалям, не забывайте благословить посланника, саллаллаху алейхи вассалям. Хайрукум, лучший из вас, ман тааллама Аль-Куран ва аллямаху, кто İmam Buxari və Müslimin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Allahın yer üzünü gəzib dolaşıb Allahı zikr edən insanları axtaran mələkləri vardır. Onlar Allahı zikr edən bir cəmaat gördükləri zaman bir-birlərini çağırıb axtardığınızın yanına gəlin deyirlər. Sonra onlar bu cəmaatı öz qanadları ilə dünya səmasına dək əhatəyə alırlar.